gömrük sahəsində tətbiq edilən yeniliklər və islahatlarla daha da yaxından tanış olmaq üçün media nümayəndələri üçün təlimlər keçirilib. Təlimlər çərçivəsində jurnalistlərin Astara gömrük buraxılış məntəqəsinə media turu təşkil edilib. Gömrük sistemində tətbiq olunan son innovativ texnologiyalar ölkə ərazisində avtomobillərin daxil olmasını 2 dəfə kimi artırıb. Bu fikir Astara gömrük buraxılış məntəqəsində, gömrük sahəsində tətbiq edilən yeniliklər və islahatlarla daha da yaxından tanış olmaq üçün media nümayəndələri üçün keçirilən təlimdə bildirilib. Həmçinin jurnalistlərə bu sahədəki risklərin idarə edilməsi, informasiya texnologiyalarının tətbiqi, hüquq pozmalarla mübarizə, yaşıl dəhliz buraxılış sistemi, avtonəqliyyat vasitələrinin rəsmiləşdirilməsi prosesindəki dəyişikliklərə dair məlumatlar da verilib. Əsas layihələrdən biri TR sisteminin tətbiqidir. TR sisteminin əsas məqsədi gömrük ərazisində vaxtın ölçülməsidir. Bu nəqliyyat vasitəsi nə vaxt girdi, nə vaxt bir pəncərəyə yaxınlaşdı və bir pəncərədə onun qeydiyyatı nə vaxt qutardı və gömrük ərazisindən nə vaxt gömrük ərazisini nə vaxt tərk etdi. Bu da nəqliyyat vasitələrinin artmasına və ixrac idxal əməliyyatlarının artmasına və gömrük proseslərinin, gömrük prosedurlarının artmasını böyük təsir göstərir. İdxal və ixrac prosesinin tezləşdirilməsi ölkəmizdən keçən beynəlxalq nəqliyyat dəhlizinin istifadə imkanlarını daha da artıra bilər. 40-a yaxın media təmsilçisinin iştirak etdiyi təlim zamanı bu məsələlərə diqqət çəkilib. Qeyd edək ki, Mediatur Dövlət Gömrük Komitəsinin və Media İnkişafı Agentliyinin birgə təşkilatçılığı ilə baş tutub. Rəhman Məlikov, ITV Xəbər, Lənkəran.